Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılmayıb. Şəxsi heyətimiz arasında heç bir yaralı yoxdur. Bu barədə Ermənistan tərəfinin dövlət sərhəddində baş vermiş insidentlə bağlı yaydığı məlumata cavab olaraq Azərbaycan Müdafiə Nazirliyindən bildiriblər. Əgər Ermənistan silahlı qüvvələrində hər hansı bir itki və ya yaralı varsa, bu yalnız öz aralarında baş verən insident nəticəsində ola bilər deyə nazirlikdən qeyd olunub.